elə bir Allahın seçilmiş bir bəndəsi idi. Belə də seçildi, getdi Ceyhunum. Allah hər kəsə çəkə biləcəyi qədər dərd verir, bəla verir. Sadəcə bu çox ağır oldu. Nə çəkə bilmirik, nə qaldıra bilmirik. Çox ağır oldu bizim üçün. Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğraması nəticəsində şəhid olan tibb xidməti kapitanı Ceyhun Əhmədxanovun atası və müəlliməsi kanalımıza müsahibə veriblər. Atasının sözlərinə görə o, tibb universitetini mülki həkim olaraq bitirsə də öz istəyi ilə ikinci ali təhsil alıb. Deyir ki, oğlu vətənini sevdiyi üçün ona bu qərarında dəstək olub. Əlavə olaraq idmanla məşğul olurmuş. Son dəfə təlimə getmədən öncə də idman çantasını özü ilə götürübmüş ki, təlimdən sonra məşqə getsin. Beşinci sinifdə mən onlara sinif rəhbəri oldum, 11-ci sinifə qədər. Onlara həm riyaziyyat dərsi deyirdim, həm də sinif rəhbəri idim. Həm sinif qomum idi o sinifdə. Ağlı ilə, zəkası ilə, tərbiyəsi ilə, qanacağı ilə hamıdan seçilən uşaq idi. Biz onu öz balamız bilirdik. Bu hadisə bizi göydən yerə çırpdı. Onlar göydən yerə çırpıldılarsa, həqiqi mənada, biz də mənəviyyatca göydən yerə çırpıldıq. Allah hamısına rəhmət eləsin. Allah atasına, anasına səbir versin. Ceyhun bizim balamız idi. Çox nümunəvi şagird idi. Həm təhsilində, həm tərbiyəsində, həm sinif uşaqları ilə münasibətində, məktəbində, nə bilmək, hamı ilə elə bir Allahın seçilmiş bir bəndəsi idi. Belə də seçildi, getdi Ceyhunum. Bilirsiniz, hər kəsin bir xobbisi var. Ceyhun əsas xobbisi idman idi. Bütün asudə vaxtlarını idmana gedirdi. Hərbiçi olmaqda, sözün düzü bu torpaqlar işğalda olanda əsas bu tibb universitetini qutardı, bu mülki həkim olmalı idi, müalicə fakültəsini qutardı. Sadəcə olaraq bu torpağın işğalda olmağı bunu hərbiyə biraz yönətdi. Vətən sevgisi çox idi, Ceyhunda. Vətən bayraq sevgisi çox idi. Ona görə biz də heç vaxt ona qarşı gəlməmişik. Həmişə onu dəstəkləmişik, onun verdiyi qərara baxıb görürdük ki, təqdirə layiq qərardır, həmişə dəstək olmuş ona. Laf, ikinci ali təhsilə gedəndə də məsəl üçün gəldi məsləhətləşdi, dedim dəstəkləyirik, tap yaxşı ged. İşıqlı gələcəyə baxan uşaq idi. Nə bilim, sadəcə deyir, Allah hər kəsə çəkə biləcəyə qədər dərd verir, bəla verir. Sadəcə bu çox ağır oldu, nə çəkə bilmirik, nə qaldıra bilmirik. Çox ağır oldu bizim üçün. Hadisə məlumdur ki, 10-40 radələrində olub, saat 3-də təxminən mənim məlumatım oldu. Kollektivimdə cavan uşaqlar zaten internetlə maraqlanıb, tez biliblər, mənə deməyə cürət eləmirlər, çəkiniblər. Təxminən 3-də dolayısı ilə mənə dedilər ki, evə gedir, qəza keçirdi və s. İşdən məsələn, yoldaşları, yaxın yoldaşları dalımıza gəldi. Gəldi həyətə girəndə, gördüm həyətdə insanlar toplaşıb, onlar ki, mənim belim qırıldı. Onu da hiss elədim. Heç anasının da xəbəri yox idi. Mən də evə zəng elədim, anasından soruşdum ki, Ceyhunla əlaqə saxlamışsan mı? Dedi, yox. Təbii ki, dolayısıyla hətta anasına da mən ilkin olaraq məlumat verdim ki, biz nəsə problem var, mən də dəqiq bilmirəm. Zarafatla, həmən gün axşam işdən gələndə dedi ki, ayağım yüngüldü, sabah təlimə gedəcəyik.
Və bilirdik ki, səhər təlimə gedəcək. Təlim də birinci dəfə deyildi, gedirdi. Amma gedib qayıdırdı. Getməmişdən axşam xatirimdə ki, anasına deyirdi, idman çantamı yığışdır. Gec olar birdən, təlimdən çıxıb idmana gedib, sonra gələcəm evə. Adətən gəlirdi evə, sonra gedirdi idmana. Nəsə, bu dəfə hazırlıqlı getmişdi ki, təlimdən çıxıb idmana gedəcək uşaq. Şəhidin atası baş prokurorluğun keçirdiyi ilkin nəticələrə dair brifinqdə birinci müavin İlçin Məmmədovun çıxışındakı açıqlamalarının onu qane etmədiyini bildirir. Mən qane eləməyən bir cavabdır bu. Mənim sahim olmadığına görə təfsilatıyla heç nə deyə bilmərəm. Helikopterin idarə edilməsi zamanı çoxsaylı parametrlər üzrə qeydə alınmış məlumatlar əsasında Müdafiə Nazirliyi, Dövlət Sərhəd Xidməti, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin peşəkar mütəxəssisləri tərəfindən verilmiş rəy və eləcə də rəydə göstərilən halları təsdiq edən toplanmış sübutlar da istintaqın hazırki mərhələsində müəyyən edilir ki, pilotların eniş zamanı küləyin istiqamətini və sürətini nəzərə almayaraq helikopterin istismar qaydalarına zidd olaraq idarə etmədə yol verdikləri kobud səhvlər nəticəsində helikopterin qəzaya uğramasına səbəb olmuşdur. Qəzaya uğramış helikopterin zərbə ilə yerə dəyməsi səbəbindən helikopterin sol qapısı və alın şüşəsi yerindən çıxmış, zərbələrin təsirindən helikopterdə olan şəxslərdən 4 nəfər çölə atılmış, onlardan ikisi aldıqları xəsarətin ağırlığından hadisə yerində həlak olmuş, digər ikisi isə sağlamlıqlarına az ağır zərər vurmaya aid müxtəlif xəsarətlər almışlar. Hazırda cinayət üzrə istintaq davam etdirilir. Məsələn, hava şəraitinin pis olacağı qabaqcadan proqnoz verilir. Pis olacaq, niyə təlim keçirirsiniz? Pis olacaq, niyə helikopteri göyə qaldırırsınız? Yəni, belə içimdə suallar yaranır. Nə deyim, vallahi, hər halda ümid var ki, düzgün qərar qəbul olunar. Düzgün araşdırırlar. Buna ümid edirik.